Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən briefingində yoluxmanın 5% artması səbəbiylə yeni qərarlar qəbul edilib. Belə ki, işçilərinin 80%-i COVID-19-a qarşı vaksinasiya olunması tələb edilən iş sahələri müəyyənləşib. Bunlar mülkiyyət formasından asılı olmayaraq bütün tibb və əczaçılıq müəssisələri, mülkiyyət formasından asılı olmayaraq bütün elm və təhsil müəssisələri bu qərarın 2.4-cü bəndi nəzərə alınmaqla əlavəsində qeyd olunan iş və xidmət sahələrində fəaliyyət göstərən müəssisələrə aiddir. Ali və orta ixtisas təhsili müəssisələrində təhsil alan, yaşı 18-dən yuxarı olan bütün şəxslərin COVID-19 pasportunun olması tələb edilir. Yaşı 18-dən yuxarı olan şəxslər ictimai iaşə müəssisələrində, mehmanxanalarda və iri ticarət mərkəzlərində göstərilən xidmətlərdən yalnız COVID-19 pasportu olduğu halda istifadə edə biləcəklər. Bu barədə prezidentin köməkçisi Şahmar Mövsümov bildirib. Qeyd edilən sahələrdə birinci doza peyvəndin sentyabrın 1-nə qədər, ikinci doza peyvəndin isə oktyabrın 1-nə qədər vurulması tələb olunacaqdır, deyə o əlavə edib. Türkiyə Böyük Millət Məclisinin sədri Mustafa Şentop və Pakistan Milli Məclisinin sədri Əsəd Qayser Bakıda parlament sədrlərinin üç tərəfli görüşündə iştirak etmək üçün Azərbaycana yola düşüb. İyulun 27-sində Türkiyə, Azərbaycan və Pakistan parlamentlərinin sədrləri Mustafa Şentop, Sahibə Qafarova və Əsəd Qayserinin iştirakı ilə üç tərəfli birinci toplantı başlayır. Toplantının yekun sənədi olaraq Bakı bəyannaməsi imzalanacaq. Üç tərəfli toplantıdan əvvəl iyulun 26-sında Mustafa Şentop Fəxri Xiyabanda Əliyevin məzarını, Şəhidlər Xiyabanını və Türk şəhidliyini ziyarət edib. İyulun 28-də Türkiyə Böyük Millət Məclisinin sədri Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovla görüşəcək. Mustafa Şentop səfər çərçivəsində Füzuli və Şuşa şəhərlərinə də səfər edəcək. Laçın dəhlizi, Xocavənd və Naxçıvan istiqamətlərində güya atəş səslərinin müşahidə edilməsi və döyüşlərin getməsi barədə Ermənistan tərəfinin yaydığı məlumatların heç bir əsası yoxdur. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Əldə olunan məlumata əsasən erməni hərbi qulluqçusu qarşılıqlı münasibətin pozulması və bir-birinə açılan atəş nəticəsində yaralanıb deyə məlumatda qeyd olunub. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş ərazilərdə icra olunan əməliyyatlar barədə həftəlik məlumat açıqlayıb. Anamadan verilən məlumata görə iyulun 19-undan 24-ünə dək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilan rayonlarının ərazisində aparılmış əməliyyat axtarış tədbirləri zamanı piyada əleyhinə 124, tank əleyhinə 16 mina və 541 ədəd partlamamış hərbi sursat aşkarlanıb. Həmin müddətdə 220 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Uzun müddətli fasilədən sonra Qarabağ səmalarında milli naviqasiya sistemlərinin radio çağırış siqnalları yenidən ötürülür. Bu barədə Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin açıqlamasında bildirilir. Məlumatda həmçinin deyilir ki, bu siqnalları ilk dəfə milli aviadaşıyıcıların təyyarələri qəbul edib. İndi azad edilmiş ərazilər üzərində uçan bütün hava gəmiləri Füzuli Beynəlxalq Hava Limanında quraşdırılan yerüstü naviqasiya sistemindən çağırış siqnalı ala bilər. Bu, radio çağırış siqnallarını qeydiyyata olaraq Avropa Hava Naviqasiyası Təhlükəsizliyi Təşkilatı təsdiq edib. Prezident İlham Əliyevin tapşırığına əsasən hava gəmilərinin uçuşlarının Beynəlxalq Mülki Aviasiya Təşkilatının standartlarına uyğun olaraq aeronaviqasiya təminatı məqsədi ilə Füzulidəki Beynəlxalq Hava Limanında radiotexnika avadanlığın fəal tətbiqi həyata keçirilir. Radiolokasiya kompleksinin alətlər üzrə emmə sisteminin quraşdırılması davam etdirilir. Həmçinin aviometeoroloji təminat sistemlərinin yerləşdirilməsi başa çatdırılıb. Mülki aviasiya üçün əsas olan konvensiya dövlətin öz ərazisinin hava məkanı üzərində suverenliyini, habelə bu sənədin tələblərinə uyğun olaraq hər bir ölkə qarşısında hava məkanında beynəlxalq aeronaviqasiyanı təmin etmə öhdəliklərini müəyyən edir.
Bakıda məhkəmədən qaçan təqsirləndirilən şəxs saxlanılıb. Keçirilən əməliyyat axtarış tədbirləri ilə məhkəmə zalından qaçan şəxs müəyyən olunaraq saxlanılıb. Həmin şəxs adiyyatı üzrə təhvil verilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən fakt təsdiqlənib. Qeyd edək ki, iyulun 20-sində Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı 1976-cı il təvəllüdlü Tərlan Həsənov narkotik vasitənin daşınmasına görə saxlanılıb. Daha sonra o iyulun 21-də Suraxanı rayon məhkəməsinə gətirilib. Amma təqsirləndirilən şəxs prosesdən əvvəl məhkəmə zalından qaçıb. Bakı şəhərində polis əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin satışı ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələri istiqamətində əməliyyat həyata keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə əməliyyatlar paytaxtın Xəzər, Nəsimi və Binəqədi rayonlarında baş tutub. Belə ki, Xəzər rayon polis idarəsinin əməkdaşları tərəfindən rayon ərazisində, eləcə də paytaxtın digər rayonlarında psixotrop maddə olan patı, şuşa adlanan metamfetamin, həmçinin narkotik vasitə olan Rayının satışı ilə məşğul olan şəxslərin saxlanılması istiqamətində əməliyyatlar həyata keçirilib. Əvvəlcə Mərdəkan qəsəbəsində narkotiklərin satışı ilə məşğul olan, əvvəlcə məhkum olunmuş Qəmbər Əliyev, qardaşı İmanverdi və Əliqəmə saxlanılıb. Onların qəsəbə ərazisindəki evlərinin həyətinə baxış zamanı çəkisi 27 kg olan 35 ədəd çətənək olu, evdən isə 5 qram marixuana, 29 qram heroin və 9 qram metamfetamin və metadon həbləri aşkar edilib. Qəmbər Əliyev ifadəsində qardaşları ilə birgə narkotik vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Xəzər rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən digər tədbirlər zamanı rayon ərazisində narkotik vasitələrin satışı ilə məşğul olan Emil Heydərov və onun şəbəkəsinə daxil olan 12 nəfər şəxs saxlanılıb. Şamaxinka, Papanin və digər ərazilərdə narkotik vasitələrin və psixotrop maddə olan metamfetaminin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olan daha 6 nəfər də saxlanılıb. Bu şəxslərin üzərinə və evlərinə baxış zamanı külli miqdarda hazır bükümdə satış üçün nəzərdə tutulan heroin, psixotrop maddə olan metamfetamin və elektron tərəzlər aşkar edilərək götürülüb. Faktla bağlı Xəzər, Nəsimi və Binəqədi rayon polis idarələrində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb və həmin şəxslər tutularaq istintaqa cəlb olunub. Cinayət işi üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 23-25, gündüz 28-31 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi 755 mm civə sütununa 758 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində arabir güclənən şimal-qərb küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 24-25, cənub çimərliklərində isə 25-26 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı və dolu düşəcəyi ehtimalı var. Qərb küləyi gecəyə doğru ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 21-26, gündüz 34-39 dərəcə isti, dağlarda gecə 13-18, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.